YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında oktyabrın 17-sində hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya xidmətindən verilən məlumata görə axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Cənub küləyi əsəcək, havanın temperaturu gecə 14-16, gündüz 21-23, Bakıda gecə 14-16, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunundan 761 mm civə sütununa kimi enəcək. Nisbi rütubət 60-70% olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin axşam bəzi yerlərdə yağış yağacağı gözlənilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-17, gündüz 20-25. Dağlarda gecə 2-7 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq.